müğənni Aynur Dadaşova yeni görüntüleriyle gündəmə gəlib. Sənətçinin sosial şəbəkələrdə rəqs etdiyini əks etdirən video yayılıb. Görüntülərdə Dadaşovanın küçədə xadimə ilə rəqs etdiyi anlar yer alıb. Sənətçi türkəli həmkarı Davud Güloğlunun sevilən mahnısı Nurcanımın sədaları altında rəqs etdikdən sonra avtomobilinə minərək həmin ərazidən uzaqlaşıb. İfaçının əyləncəli görüntüləri bir çox sosial platformalarda yayılaraq müzakirələrə səbəb olub. İstifadəçilərin bəziləri Dadaşovanın bu addımını təqdirə layiq hesab etsə də, onların böyük bir qismi sənətçinin özünü reklam etdiyini deyib. Onu da bildirək ki, Aynur Dadaşova bir dönəm həmkarı Niyam Salami ilə eşq yaşadığı xəbərləri ilə gündəmə gəlirdi.